Sum gayet 70 yaşlığını tenteneyle qeyd edəcək. Bu sözler 23 nömrəli tam orta məktəbdə keçirilən tədbirdə səslendirilib. Çıxış edən təhsil müəssisəsinin direktoru Reyhan Yunisova qeyd edib ki, Sum gayetin tarixi ötən əsrin 30-cu illərindən başlayır. 1949-cu il noyabrın 22-sində Sum gayetə şəhər statusu verilib. Bir zamanlar ona gənclik şəhəri deyirdilər. Çünki şəhərin ilk özüldaşlarını düzənlər də onun ilk sakinləri də gənclər idi. Sonralar Sum gayet yeni adlar qazandı. Sənaye şəhəri, kimyatçılar şəhəri, inşaatçılar şəhəri. Bugün isə gözəlliyiylə dünyaya meydan oxuyan şəhər statusunu qazanıb. 2019-cu ilin noyabr ayında Sumqayıtın şəhər statusu almasının 70 illiyi tamam olur. Bununla bağlı ölkə prezidenti İlham Əliyev Sumqayıt şəhərinin 70 illik jubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Diqqətə çatdırılıb ki, son illər Sumqayıtda Avropa standartlarına uyğun müasir bulvar yaradılıb, mikrorayonlarda, məhəllə daxili yollar, küçə və prospektlərdə yollar əsaslı təmir edilib, yaşayış binalarının, məktəb və uşaq bağçalarının yararsız dam örtükləri yeniləri ilə əvəz olunub. Şəhərin müxtəlif ərazilərindəki parklar daha da abadlaşdırılıb. Heydər Əliyev mərkəzi, Dəmir yol vağzalının binası, Poeziya evi, Bayraq muzeyi, Uşaq İncəsənət məktəbi, Şahmat məktəbi və s. yeni sosial mədəni obyektlər şəhərin memarlıq görkəminə dəstək olub. Sumqayıt Dövlət Dram Teatrının binası və Kimyası Mədəniyyət Sarayı əsaslı yüksək dizaynla milli memarlıq üslubunda təmir olunub. Bu işlər bu gün də davam etdirilir. Tədbir ədəbi bədii kompozisiya ilə davam etdirilir. Elvin Qudrətov, Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.